Kral II. Vittorio Emanuele İtaliyanı güclü və vahid dövlət edən şəxsiyyət olub. Ölkəni birləşdirən Vittorio Emanuele İtaliya tarixinin ən görkəmli simalarındandır və bu səbəbdən onun xatirəsi burada xüsusilə yad edilir. Onun şərəfinə ucaldılan heykəllər isə yalnız heykəltaraşlığın deyil, bütövlükdə incəsənətin incilərindən hesab edilir. Buyurub baxa bilərsiniz. Romada olan heykəl isə şəhərin ən gözəl və ən əzəmətli meydanlarından olan Venesiya meydanında ucaldılıb. Lakin bizi Venesiya meydanına gətirən yalnız onun gözəlliyi və əzəmətliyi olmadı. 1997-ci il sentyabrın 26-sı bu meydanda ilk dəfə olaraq Azərbaycanın dövlət himni səsləndi və beləliklə də Azərbaycan Respublikasının prezidenti Heydər Əliyevin İtaliya Respublikasına rəsmi səfəri start götürdü. Al presidente della Repubblica dell'Azerbaigian. Bir gün əvvəl Azərbaycan Hava Yollarının xüsusi təyyarəsi ilə İtaliyaya ilk rəsmi səfərinə gələn Prezident Heydər Əliyev meydanda yerləşən memorial kompleksinin önünə əklil qoydu və şəhidlərin xatirəsini yad etdi. Bu səfərin rəsmi hissəsi çox dolğun oldu. Lakin bizim məqsədimiz Heydər Əliyevin səfərinin rəsmi və siyasi tərəfini deyil, digər, bizə daha maraqlı olan tərəfini göstərməkdir. Ulu öndəri nələr maraqlandırırdı? Hansı abidələr, hansı rəsmlər, hansı əsərlər onun diqqətini cəlb edirdi? Rəsmi protokoldan xaric kimlərlə görüşürdü? Nədən danışırdı? Bir sözlə, biz İtaliyaya Heydər Əliyevin gözü ilə baxmaq cəsarətini öz üzərimizə götürdük. Beləliklə, bir səfərin izi ilə İtaliyada. Yaxın oturun, başlayaq. Heydər Əliyev əksər azərbaycanlılar kimi İtaliyanı çox sevirdi. Əlbəttə, dövlət başçısı olaraq bu sevginin arxasında həm də siyasi məqamlar dururdu. Amma eyni zamanda incəsənətə və mədəniyyətə dəyər verən zövqlü insan kimi İtaliya onun ürəyində özəl bir yer tuturdu. Bəs necə? Axı, məhz elə İtaliya incəsənətin beşiyi sayılır. Ən gözəl musiqi, ən gözəl memarlıq və ən gözəl rəsimlər. Biz hələ məktəb vaxtımızdan İtaliyalı musiqiçi, memar və rəssamların əsərlərini böyük maraqla öyrənmişik. Yadımdadır, universitetin memarlıq fakültəsinin tələbəsi olduğum illərdə qədim Romanı, İtaliyanın abidələrini, Kolizey və müqəddəs Piotr abidəsini xüsusi maraqla öyrənmişəm. Michelangelo, Rafael, Leonardo da Vinci kimi görkəmli incəsənət, memarlıq və rəssamlıq sənəti ustalarının adları məndə həmişə heyranlıq hissi doğurub. Mən Moskvada işləyəndə geniş auditoriya nümayiş üçün Leonardo da Vinci-nin Gioconda əsərini muzeyə gətirmişdilər. Biz həmin əsərə baxanda öz heyranlığımızı gizlədə bilmirdik. Mən İtaliya tarixinə böyük ehtiramla yanaşıram. Heydər Əliyev üçün İtaliya səfəri sanki yenidən gənclik illərinə qayıdış oldu. Roma şəhərində onun ziyarət etdiyi növbəti tarixi məkan Michelangelo'nun müəllifi olduğu bu meydan oldu. Meydanda biraz gəzişib Heydər Əliyev muzeyə daxil oldu. Heydər Əliyevə muzeydə sərgilənən qədim antik əşyalarla yanaşı, dünyaca məşhur rəssamlar Rubens, Tisian və Caravaggio'nun şedevr əsərləri də təqdim olunur. Və muzeyi gəzdikcə Heydər Əliyev bu məşhur rəssamlarla bağlı fikirlərini onu müşayiət edən bələdçilərə ünvanlayır. Ulu Öndərin səfəri zamanı ziyarət etdiyi Roma meriyasının binası da muzeylə qonşuluqda yerləşir. Palazzo Senatorio, yəni senatorların binası adlanan bu tarixi binada şəhər meri ilə görüşdə Heydər Əliyev maraqlı bir mövzuya toxunur. Qeyd edək ki, bu səfər zamanı İtaliya tərəfi rus dilli tərcüməçi təqdim etmişdi və Heydər Əliyev qarşı tərəf çətinlik çəkməsin deyə çıxışını elə rus dilində edirdi.
Я благодарю вас, господин мэр, за то внимание, которое вы проявляете нам, за ту возможность, которую вы нам представили для того, чтобы обозреть отсюда почти большую часть Рима, за то, что мы находимся на этом историческом здании, которое было заложено еще 2500 лет тому назад. Говорят, каждое поколение здесь создавало один этаж или полэтажа. Жаль, что вам уже не осталось места для того, чтобы создать новый этаж. Но я думаю, что вы, если будете беречь и сохранять это, вы выполните свою миссию сполна. Grazie, grazie. Kral 1. Umberto'nun həyat yoldaşı Margarita Savoyska zəmanəsinin ən görkəmli xanımlarından idi. Bilikli, savadlı, mədəniyyətə dəstək verən. 1889-cu ildə Margarita Savoyska Neapolə ya istirahətinə gəlir. O zamanlar Neapolda yoxsul təbəqənin bir yeməyi var idi. Pito adlanırdı. Xəmirin üstünə kasıbın olanından düzüb, qoyurdular onu sovaya. Sonralar bu söz pizza sözünə transformasiya olundu və onun sorağı bütün ölkəyə yayıldı. Günlərin bir günü Margarita Savoyska'nın könlünə pizza düşür. Onun könlünə pizza düşür, saray aşbazların canına isə vəlvələ. Nəyə görə? Ona görə ki, onlar yalnız yüksək mətbəx nümunələrini hazırlaya bilirdilər. Kasıbların pizzasına isə onlar yuxarıdan aşağı baxırdılar. Ona görə sifariş ötürüldü. O vaxtlar Neapolin ən məşhur, ən tanınmış pizza ustası olan Senyor Espositiya. Brendi adlı pizza xanının sahibi Senyor Espositiya həm məharətli aşbaz idi, həm də vətənpərvər insan. Ona görə Margarita Savoyska üçün hazırladığı pizzaya o İtaliya bayrağının rənglərini qatdı. Qırmızı pomidor, ağ mozzarella pendiri və yaşıl bazilik otu. Buongiorno. One pizza margherita, please. Certo, come no. Grazie. Bəli, Senyor Esposito öz mətbəx əsərinə ona şərəf verən kraliçanın adını verdi və beləliklə də bugün dünyanın bir nömrəli pizzası olan Margarita pizzasını müəllifi oldu. Azərbaycandan gələn qonaqlara Margarita pizzası təklif olunmuşdu ya yox, onu dəqiq deyə bilmərik. Amma dəqiq bilirik ki, Neapolə yay istirahətinə gələn kraliça Margarita Savoyskaya bu sarayda qalmışdı. Və məsələ bu saraydan Heydər Əliyevin İtaliya səfərinin bizə görə ən dadlı, belə demək olarsa, ən maraqlı hissəsi başladı. Hazırda sarayda bir neçə kompleks yerləşir. Onlardan ən məşhuru Rafael, Tizian, Giordano kimi tanınmış İtalyan rəssamlarının orijinal sənət əsərlərinin yerləşdiyi Capodimonte muzeyidir. 1958-ci ildə istifadəyə verilən muzeydə bir neçə köklü İtalyan ailənin kolleksiyaları saxlanılır. Bu ailələrdən ən məşhuru isə Farnese ailəsidir. Heydər Əliyevə təqdim olunan kolleksiyanın sahibi olduğu ailənin üzvləri arasında hersoqlar, sərkərdələr, admiral və ictimai xadimlər olub. Amma bu ailənin məşhurluq qazanması ailənin üzvü Alessandro Farnese-nin Roma papası adına layiq görülməsi ilə bağlıdır. O hələ kardinal olanda sənət əsərlərinin kolleksiyası ilə maraqlanırdı və qədim Yunan-Roma mədəniyyətinə məxsus əsərləri toplayırdı. Papa kimi isə Alessandro artıq 3-cü Pavel təxəllüsü ilə tanınır. Məşhur İtalyan rəssam Tizianın çəkdiyi iki orijinal rəsm əsəri bugün muzeyin ən bahalı əsərlərindən sayılır. Və məhz bu əsərlər Heydər Əliyevin diqqətini çəkdi. O əsərlərlə bağlı fikirlərini deyərək İtalyanlara nə qədər məlumatlı olmasını da nümayiş etdirdi. Sözsüz Azərbaycandan gələn ali qonağın İtalyan rəssamlar və incəsənət xadimləri haqqında bu qədər məlumatlı olması İtalyanların marağına səbəb olmuşdu. Onlar üçün bu böyük ehtiram və hörmət nümayişi idi.
Həqiqətən də Heydər Əliyev İtalyan incəsənətinə çox böyük önəm verirdi. Misal üçün bu muzeyin ziyarəti 2 saata yaxın davam etmişdi. Farnezi ailəsinin məşhur üzvü Papa 3. Pavelin üzərindəki mantiya və heykəltaraş tərəfindən qoyulan tarixi naxışlar prezidentin də diqqətini çəkdi. Qarşıda isə onu ən çox bəyəndiyi Rafael və Michelangelo'nun rəsim əsərləri gözləyirdi. Bu əsərləri sənətkarlar fərqli tərzdə hazırlamışdılar. Heydər Əliyev məhz Rafaelin rəsmini diqqətlə nəzərdən keçirirdi. 16-cı əsr intibah dövrü İtalyan incəsənətinin ən görkəmli nümayəndələrindən biri Rafael təkcə rəssam olmayıb. Çəkdiyi dini, fəlsəfi, lirik rəsm əsərləri ilə insanları valih edən rəssam Vatikan kitabxanasını da dekorasiya etmişdi. Parça üzərinə qoyduğu bəzəklər, divar örtüklərinin hazırlanması ilə tanınan Rafael, nəhayət Vatikanın ən vacib məkanı, Müqəddəs Piotr kilsəsinin baş memarı təyin edilmişdi. Hazırda Vatikandakı kilsələrin bir çoxunda mövcud olan Rafaelin divar rəsimləri bu muzeydə reproduksiya formasında ziyarətçilərin gözün oxşayır. Heydər Əliyev həmin əsərləri diqqətlə nəzərdən keçirirdi. İtaliyanın müxtəlif incəsənət məktəblərinin məşhur əsərləri ilə yanaşı Yunan, Hindistan və Ərəb mədəniyyətinə məxsus tarixi eksponatlar, farfordan hazırlanmış saxsı qablar, Orta əsrlərdə kral ailəsinin üzlərini daşımaq üçün istifadə olunan xüsusi arabalar da sərgilənir. Dünya dəbinin və yaxud dünya modasının kişilərə aid hissəsində iki əsas stil var. Kostyumları nəzərdə tuturam. Biri ingilis stilidir, daha konservativ və klassik, biri isə neapolitan, daha sərbəst. Lakin hər iki stili birləşdirən bir qarderob əşyası var ki, o da qastukdur. Heydər Əliyev öz xarici görünüşünə diqqətlə yanaşırdı. Ələr xüsus da qastuklara. Və baxmayaraq ki, kostyum seçimində o daha çox ingilis stilinə üstünlük verirdi, bizdə olan məlumata görə burada Neapol'da olanda o öz qarderobuna neapolitan qastukunu əlavə etmək istəyini bildirdi. Heydər Əliyev üçün Neapolda qalstuk hansı dükandan alınmışdı? Əfsuslar, bu haqda bizim məlumatımız yoxdur. Amma Neapolitan qalstuklarının özəlliyini öyrənmək üçün biz gəldik Neapolin ən qədim, ən prestijli, ən nüfuzlu qalstuk dükanına. Salam, sizi görməyə çox şadam. Cənab Marinella, Neapol qalstuklarını digər qalstuklardan fərqləndirən nədir? Bizim qalstuklar özündə Neapolun adət-ənənələri və tarixini əks etdirir. Müxtəlif rənglər və günəşin parıltısı şəhərin cəlbedici xüsusiyyətləridir. Biz də qalstukların hazırlanmasında bu rənglərdən istifadə edirik. Sizin qalstukların alıcıları arasında kimlər var? Dünyaca məşhur şəxslər. Misal üçün, John Kennedy-dən başlayaraq, bir çox Amerika prezidentləri, İtaliya prezidentləri bizim qalstukları bəyəniblər və alıblar. Məşhur aktyorlar da bizim qalstuklardan istifadə edirlər. Bizdə olan məlumata görə, prezident Heydər Əliyev üçün Neapolda qalstuk alınmışdı. Amma biz əmin deyilik, sizin dükandan mı alınmışdı, yoxsa digər dükandan? Siz bu fotolara baxanda öz istehsalınız olan qalstuku seçə bilərsinizmi? Mən bu fotolara baxdım. Prezidentin taxdığı bu qalstuk bizim mağazanın istehsalıdır. Sizi 99% əmin edə bilərəm.
Deyə bilərəm ki, Prezident Heydər Əliyev qalstuk taxmağı çox xoşlayıb və xüsusilə bordo rənginə üstünlük verib. Bu rəng şəxsin nüfuzlu olduğunu göstərir. Bu rəngi seçən şəxs güclü xarakterə malikdir. Həmin şəxs nə istədiyini anlayır və istədiyinə nail ola bilir. Çox sağ olun, tanışlığımıza şad oldum. Niapol'da olanda anlayırsan, nəyə görə məhz elə Niapol Bakı ilə qardaşlaşmış şəhərdir. İkisi də gözəl, ikisi də cazibəli, ikisi də dəniz qırağında, ikisi də teraslarla qalxır yuxarı, ikisi də canlı, ikisi də dəlisov. Sağ ol, Niapol. Bizi növbəti dayanacaq gözləyir. Piyada olaraq bizim çox qüsurumuz var. Yolu hərdən elə yerdən keçirir ki, sürücülərin ürəyi də yanır. Amma məsuliyyətli vətəndaşlar çalışırlar ki, yolu yalnız zebradan keçsinlər. Qədim Roma zamanlarında Pompeya şəhərində axar sular elə küçələrlə axıb gedirdi. Ona görə memarlar xüsusi daşlar düzüb, keçidlər düzəldirdilər. İllər ötdü, zaman keçdi və həmin bu daşlar müasir zebraya çevrildilər. Roma İmperiyası həmişə gəldiyi torpaqlara sivilizasiyanın bütün nailiyyətlərini gətirirdi. Pompey şəhəri də bu mənada istisna olmadı. Bizim eradan əvvəl 310-cu ildən sonra qədim Romanın tərkibinə daxil edilən Pompey parlaq inkişaf dövrünü yaşamağa başladı. Yeni yollar salındı, yeni məbədlər, teatr binaları, şəxsi imarətlər tikildi. Şərq ilə ticarət isə böyük kapitallara səbəb oldu. Siyasi həyat da iqtisadiyyatdan geri qalmırdı və Pompeydə kariyeri edənləri paytaxt Romada yüksək vəzifələr gözləyirdi. Əhali də sürətlə artırdı və Romanın aristokratik ailələri burada müasir dildə desək, bağ evinə sahib olmağı özlərinə şərəf sayırdılar. Bir sözlə, Fortuna adlı ilahə şəhəri sanki öz himayəsinə almışdı. Lakin 79-cu ildə Fortuna Pompeydən üz döndərdi və faciə baş verdi. Amma məsələ bu faciə qədim Romanın həyatı haqda tarixçilərə dolğun məlumat verdi. Çünki 10 metr qalınlığında olan lava tozu insanları öldürərək şəhəri sanki konservasiya etdi. Bugün həmin tozdan təmizlənən qədim Pompeyni və onun parlaq dövrünün izlərini görmək üçün buraya hər il 3 milyondan çox turist gəlir. Sadə insanlardan tutmuş siyasi liderlərə qədər. Pompeyin məhv olması barəsində bir çox hekayələr və rəvayətlər var. Onlardan ən məşhuru odur ki, Pompey sakinləri günaha o qədər batmışdılar ki, sonda Tanrı onları bu cür cəzalandırmışdı. Hər bir halda Pompey günümüzə gəlib çata bilmiş nadir tarixi yerlərdən biridir və hazırda UNESCO-nun ümumdünya irsi obyektləri siyahısındadır. Keçmiş vaxtlarda, qədim zamanlarda İtaliya gəmiçiləri sahilə çıxanda şalvarlarını belə çırmalayırdılar ki, gəzmək rahat olsun. Və bu ənənə müasir zamanlara qədər gəlib çatmışdı. 1940-cı ildə Alman dizayneri Sonia Delenard qadınlar üçün dizdən aşağı şortu yaradır və adını qoyur Capri.
Nəyə görə Kapri? Çünki həmin ərəfədə xanım Sonya Kapri adasında yaşayırdı və onu bu inqilabi sayılan geyimə ruhlandıran məhz elə Kapri dənizçiləri olmuşdular. Kapri adası İtaliyanın incisi qədər gözəl bir adadır. Və Kapri adası Heydər Əliyevin İtaliya səfərinin proqramına məhz onun şəxsi istəyi ilə əlavə edilmişdi. Sanki ürəyinə dammışdı, Kapri hissəsi səfərin ən rəngarəng və ən həyəcanlı hissəsi olacaq. Belə də oldu. Kapri adasının yolları çox dardır və adada turistlər öz avtomobilləri ilə sərbəst hərəkət edə bilmirlər. Xüsusi icazə lazımdır. Əvəzində adanın yüksək nöqtələrinə qalxmaq üçün funikulyor, avtobus və üstü açıq taksilər hərəkət edirlər. Amma əlbəttə Azərbaycandan gələn xüsusi qonaqlara xüsusi şərait yaradılmışdı və gəmidən düşən Heydər Əliyev onu müşayiət edən heyətlə avtomobilə minib adanın ən cazibədar şəhərciklərindən olan Ana Kapri şəhərciyinə yollandı. Mənim evim Yunan məbədi kimi həmişə günəşə, küləyə və dənizin səsinə açıq olacaq. Bu sözlər bax bu imarətin sahibinə aiddir. O təsadüfən Kapriyə 19 yaşında səfər etdi və ona valeh oldu. Burada özünə ev tikməyə qarşısına məqsəd qoyan Axel Munti illər sonra bu istəyinə çata bildi. İndi həmin imarət adanın ən görməli yerlərindən biridir. Kapriyə səfər edən Heydər Əliyev ilk məsələ bu gözəl villa ilə tanış olmuşdu. San Michele villası İsveçli gənc həkim və yazıçı Axel Munti'nin reallaşan xəyalı idi. O adaya gələndə burada qədim Roma dövrünün villalarının qalıqları var idi. İmperator Tiberinin mülkləri hesab olunan bu qədimi yerlərdə çoxlu sayda tarixi abidə və imperatorun səfərləri zamanı özü ilə buraya gətirdiyi qənimətləri görmək mümkün idi. Həm Londonda, həm də İtaliyada uğurlu həkim fəaliyyəti ilə varlanan Munti varidatının böyük bir hissəsini məhz bu villanın tikintisinə xərcləmişdi. Böyük zövq və böyük əsərlər. Bu sfinksin 3200 il yaşı var. 3200 il. Və rəvayətə görə, əgər siz sol əlinizi onun üstünə qoyub, dənizə baxa-baxa ürəyinizdə hər hansı bir arzunu tutsanız, o halda arzu mütləq reallaşacaq. Bizim arzumuz nədir? Bir səfərin izi ilə filminin uğurlu alınması. Kaprililər Azərbaycan nümayəndə heyətinə sürpriz də hazırlamışdılar. Şəhər bələdiyyəsi tərəfindən heyət üçün təmtəraqlı məclis təşkil edildi və məclisdə yerli musiqilər, folklor və adətlər qonaqlara təqdim olundu. Hətta yerli musiqinin sədası altında rəqs etmək, İtalyanların məşhur şərabının hazırlanması prosesində iştirak etmək də təklif edildi. Məclisin maraqlı anlarından biri isə Azərbaycanlı müğənni Azər Zeynalovun italyanca mahnı ifa etməsi oldu. Həmin mahnının Azərbaycanlı qonaq tərəfindən ifa edilməsi əlbəttə ki, yerli italyanların həm təəccübünə, həm də xoş münasibətinə səbəb oldu.
Caprinin döyünən ürəyi Piazzetta meydanıdır, yəni balaca meydan. Və rəsmi adı 1-ci Umberto olan bu meydanda demək olar Capri adasının bütün qonaqlarını, xarici turistləri görmək mümkündür. 1997-ci ildə meydanı ziyarət edən məşhurlar arasında Heydər Əliyev də var idi. Bu, Capri adasının sakinləridir. Axşam xüsusilə gəlib burada gəzirlər. Onlar görmək istəyirlər ki, bu mərkəzi meydanda hansı məşhurlar oturub istirahət edirlər. Görəndə ki, burada çoxlu sayda jurnalist və polis var, onlar məndən soruşdular ki, orada oturan şəxs hansı məşhurdur, kimdir? Mən də dedim ki, bu, Azərbaycan Respublikasının prezidentidir. Düzdür, Azərbaycanı tanımayanlar oldu. Amma bir qrup iş adamı keçərkən soruşdular ki, o yaraşıqlı şəxs kimdir orada oturub? Mən yenə də dedim ki, Azərbaycanın prezidenti. O mənə sizin ölkənin dünya ölkələri üçün maraq kəsb etməsi haqqında xeyli məlumat verdi. Какие они богатые, как они развиваются, какой они вызывают интерес в мире. Meydanın tarixi məkanlarının biri də ağ fasadlı, barokko üslubunda tikilən müqəddəs San Stefano kilsəsidir. 1997-ci il sentyabrın 27-si. Həmin bu kilsədən yenicə nigahları kəsilmiş gənc bir cütlük çıxdı və burada Piazzetta meydanında onları əlamətdar bir görüş gözləyirdi. Mən sizə xoşbəxtlik arzu edirəm. Təşəkkür edirik. Bu bizim üçün çox böyük qüruldu. Bizim bayramımızı yadda qalan etdiniz. Artıq toyunuz olubmu? Bəli, bugün saat 17:00-da. Bəs indi haraya? Evinizə mi gedirsiniz? Yox, indi dostlarla qeyd etmək üçün restorana gedirik. Və sizi də dəyərli qonaq kimi dəvət edirik. Sizin çox gözəl libasınız var. Siz özünüz də çox gözəlsiniz. İtalyansınız? Bəli, italyanam. Amma atam misirlidir. Hər ikiniz mi Capri adasında yaşayırsınız? Bəli, 4 ildir ki, bir-birimizi tanıyırıq. Bax, bu balaca xalça hədiyədir. Sizin gənc ailəyə təqdim edirəm. Qoy bu mənim adımdan sizə bir xatirə olsun. Bu, Azərbaycan xalçasıdır, əl işidir. L'artigianato di Azerbaijan. È rucadelne. La cosa fatta a mano. Si vede infatti. Vidne. Sì. Siamo molto molto felici di averla qua. Burada Azerbaijan da yazılı. Pisan Azerbaijan. Grazie. Спасибо большое. Пусть у вас будет на память. Qoy sizdə xatirə kimi qalsın. Bir daha sizə xoşbəxtlik arzu edirəm. We came from there and when we was here. Biz buraya gələndə bizə yerli jurnalistlər yaxınlaşdılar və dedilər ki, burada prezident sizinlə görüşmək və xeyir dua vermək istəyir. Biz əlbəttə ki, razılaşdıq. O bizimlə çox mehriban danışmağa başladı. Sanki biz onunla köhnə dostlarıq. O bizim nigahımızı təbrik etdi. Ən xoş arzularını bizə çatdırdı. Və əlbəttə ki, gözəl bir hədiyyə verdi. Bu hədiyyə bizim üçün çox dəyərlidir. O dedi ki, bu əsl Azərbaycan xalçasıdır. Və bunu bizdən əvvəl İtaliya prezidenti və papaya təqdim edib. Biz bunu çox sevinclə qarşıladıq və çox təsirləndik. Bizimlə haradasa 20 dəqiqə söhbət elədi və biz çox xoş emosiyalarla ayrıldıq. Gördüyünüz kimi, uzun illər keçsə də bu hədiyyəni yeni kimi saxlamışıq. Evimizdə saxlamışıq və xalçaya ziyan dəyməsin deyə kimisə ona toxunmasına icazə verməmişik. Mən onu hətta masanın və oturacağın üzərinə belə qoymamışam. Çünki bu xalçanı çox sevdim. Baxın, sanki yenidir. 26 il keçsə də. Burada Azərbaycan yazısı da yazılıb. Bununla yanaşı bizə kiçik döş nişanı da təqdim olundu. Və biz onu elə nigah üçün geyindiyimiz paltarımızın üzərinə taxdıq. White dress. Yes, white dress. Bu görüş barədə Caprili jurnalistlər bizim yerli qəzetdə hətta məqalə də yazmışdılar. Bəs sizin həmin günlə bağlı xatirələriniz necədir?
O, çox mədəni və yaraşıqlı biri idi. Həm də çox centilmen bir şəxs idi. O, prezident olsa da, bizlə çox səmimi və istiqanlı bir dost kimi danışdı. Sanki biz onun yaxın adamlarıyıq və o bizi çoxdan tanıyır. Onun gözləri sanki günəş kimi işıq saçırdı. Prezident dedi ki, məni unutmayın. Biz də dedik ki, biz sizi heç vaxt unutmayacağıq. Həqiqətən də heç vaxt unutmadıq. Mən onu heç vaxt unutmadım. Biz bilirik ki, Heydər Əliyev Azərbaycan xalqı üçün böyük şəxsiyyətdir. Mən onun haqqında çox oxumuşam. Mən onu tanıdığıma görə çox qürurluyam. Or maybe this meeting bring you happiness? Bu görüş sizin üçün düşərli mi oldu? In our family, yes, we are... Bəli, əlbəttə. Gördüyünüz kimi, biz həyat yoldaşımla 26 ildir birlikdəyik. Biz bir-birimizə çox bağlı olduq. All families, but you are together. It's for you, it's our national, and it's for you. Bu da bizim sizə hədiyəmizdir. Azərbaycan xanımlarının baş örtüyü olan kələğayı ipək parçadan hazırlanıb. It's handmade, and it's a silk. Great. Sizə çox yaraşdı. Great. Sizə isə təkcə müsəlman dünyasında yox, elə katoliklərin də istifadə etdiyi bu hədiyyəni təqdim etmək istəyirəm. Təsbehdir. Azərbaycanı ziyarət etmək istərdinizmi? Əlbəttə, böyük məmnuniyyətlə. Biz Bakıda olmaq istərdik. Bilirik ki, Bakı çox gözəl şəhərdir. İndi mən çox məlumatlıyam. Amma onu da bilmirdim. Biz arzu edirik ki, bir gün Azərbaycana gedəcəyik. Mən bütün Azərbaycan xalqına sülh və əminamanlıq, inkişaf arzu edirəm. Qoy sizin insanlar həmişə üzü gülər və xoşbəxt olsunlar. Əksər azərbaycanlılar kimi Heydər Əliyev İtaliyanı çox sevirdi. Həmin cümləni filmin əvvəlində demişdik. Bu rəsmi səfərlə isə Heydər Əliyev öz davranışı, öz biliyi, öz dünya görüşü ilə yalnız dövlətlər arası deyil, xalqlar arasında olan dostluğu daha da möhkəmləndirdi. Və nəticədə Gabriela və Roberto kimi sadə italyanlara bizi sevdirdi. Thank you. Thank you very much. Thank you. Bir daha təşəkkür edirəm. Çox xoş oldu sizi görmək. Bu dəfə biz İtaliya səfərinin izi ilə getdik. Növbəti səfərlərdə görüşmək ümidi ilə. Salamat qalın.